kimin özünüzü təqdim edin? Məmmədov Aytən, Misir qızı. Xanamıza müraciətləmişsiniz, şikayəti bir nəmlər istəyir, çox, çox pis vəziyyətdə yaşayıram. Qızım bu il ayın 15-i məktəbə gedir. Getdim, apardım məktəbə. Sağlamlıq kağızı istəyirlər. Pul lazımdır ona. Belə 30 manat, belə 20 da 40 manat. Onu da o kimsə deyib mənə elə bilirəm. Dəqiq getməmişəm. Pulum yoxdur, imkanım yoxdur. Xəstə adamam, əl adamam. Qalmışam çox pis vəziyyətdə. Sosial yardım alırsınız? Yox, yox, heçsin almıram. Müraciət eləməmişəm. Heç eləmişəm, 2013-də eləmişəm. Mənim uşaqlıq kağızımı itiriblər. Dedilər, getginə nə biləm hara, orada getmək üçün yol pulum yoxdur. Çox pis vəziyyətdəyəm, çox pis. Evdə quru bir yerdə taxtadır. Varım yorğan döşəyimizi, yatırıqı. Bircə qızımla özümə, ancaq dokumentimə görə qalmışam. Sağlamlıq kağızı istəyirlər, araş istəyirlər məndən, pasport istəyirlər. Pasportum 2 ildir vaxtından keçib. Yol pulu tapmıram, çox pis vəziyyətdəyəm. Kömək eləyirlər mənə, yardım adamlar var, produktuma Allah köməkləri olsun sizdən bir yerdə, eləyirlər, gətiriblər. Gəl, utanıram gedir deməyə ki, dokumentə mənə kömək eləyin. İşləyə bilmirəm də, qalmışam belə, yolu gedən kimi ayaqlarım ağrı, şişdi ayaqlarım, anadan gəlmə kasalovka, invalidlik var. Gəlir yerim yoxdur. Çox pis vəziyyətdəm. Sizdən xahiş edirəm. Kömək eləyin mənə. Çox pis vəziyyətdə. Aliment də almamışam. Alimentə görə də qalmışam. Verilmir sadə. Yox, yox, yox. Heç nə verilmir. Heç boşanmamışam da. Boşanmamışam. Hə, yox, boşanmamışam. Burada yoxdur. Rusiyətə gedib bilmirəm hardadır da. Amma xəbər görüm, maraqlanmamışam da ondan, onun özü ilə. Yaşayış yeriniz, ünvanınız necə gedir? Yaşayış Yeni Qala, Hüseynov küçəsi. Buradan kimi razısınız, sizə yardım eləsinlər, əl tutsunlar, uşağın eləmişəm bir nəfərə, bir yaxşı adam gətirir. Arada bir hörməti kömək eləyib, produktlarımı, yemək içməyimi gətiribdir. Prosto hər dəfə deyə bilmirəm də, utanıram. Xeyrixah insanlar gəlir, gedir, xəbər eləmişəm, kömək eləyiblər mənə.